Deyir qartal, qanadların gəlsin cövlana. Uç bizim dağları gəzmən əvəzdən. Kəmər cığırları kol-kos basmasın, qoyma ki pozula izmən əvəzdən. Bizdə hörmət çoxdur vətən quşuna, hərlənib qonginən çağmaq daşına. O girov ruhları topla başına, çaldır ədalətə sazmən əvəzdən. Dərdinlə, düyünlə dolan könlümün, bu viran könlümün, talan könlümün, məndən olub orada qalan könlümün dərin məzarını qazmən əvəzdən. Məzahir alışıb çətin ki sönə, bərəlibdir başı dumana çənə, səslə mehbalını sən dönə-dönə, al oxu təzətər sözmən əvəzdən. Allah məzarlaşılmaya rəhmət eləsin, sizlərə can sağlığı, Fürdü müəllim yaşa.